Ali Mir Məfsulov 1833-cü ildə Şəhəddə Hacı Zeyd Əhmədin ailəsində doğulmuş və bütün ömrü boyu doğma şəhərindən kənara çıxmamışdır. İlk təhsilini Ruhani məktəbində alan Məfsulov ərəb, fars və türk dillərini mükəmməl mənimsəmiş, sonra isə Abbas Sarıcalı mədrəsəsində astronomiya, kimya, riyaziyyat və digər elmlərin əsaslarına yiyələnmişdir. Uzun ömrü boyunca Nəvəb Şahanın mədəni və ictimai həyatında fəal iştirak edib, şeirlər yazmış, özünün açtığı məktəbdə kitablar nəşir etmiş, məktəblərə dərs vermiş, elm və incə sənətin müxtəlif sahələrinə həsr olunmuş 20-dən artıq kitab yazmışdır. Nəvəb riyaziyyat, kimya və astronomiya ilə maraqlanırdı. O öz evində 2 teleskop qoyaraq kiçik bir rəsədxana və kimya laboratoriyası yaratmışdır. Məsəlki 99-cu ildə dərslik kimi qələmə aldığı Kifayətül Ətfal kitabında o göy cisimlərinin yerləşməsi və günəş tutulmaları haqqında cədvəllər tərtib etmişdir. Alim kimya laboratoriyasında şagitləri ilə sınaqlar keçirir və orta əsrlərdə yaşanmış kimya ağyarları tərəfindən fərlər nüxsləri yoxlayırdı. Nəsihətnamə əsərində cavanlara verdiyi nəsrətlərin sayı 500-dən artıq idi. Nəva 1918-ci ildə Şişa Şəhərində dünyasını dəyişəndə artıq Azərbaycan da və onun əhədidlərindən qıraqlarda yaxşı tanınırdı.